seni donsam yanaram ben. Suyun haram olar mənə, sədin səni danaram mən. Çörəyində mayalandım, səni donsam yanaram mən. Salam şəhid, salam vətən, bayrağındır mənə kəfən. Anam vətən, anam vətən, keşiyində durmuşam mən. Salam şəhid, salam vətən, bayrağındır mənə kəfən. Anam vətən, anam vətən, keşiyində durmuşam mən. Bacım ürəyini dağlama, döyüşümüzüm ağ olsun. Ağlama anam ağlama, mən ölüm vətən sağ olsun. Bacım ürəyini dağlama, döyüşümüzüm ağ olsun. Ağlama anam ağlama, mən ölüm vətən sağ olsun. Salam şəhid, salam vətən, bayrağındır mənə kəfən. Anam vətən, anam vətən, keşiyində durmuşam mən. Salam şəhid, salam vətən, bayrağındır mənə kəfən. Anam vətən, anam vətən, keşiyində durmuşam mən. Mübariz kimi vətən eşkin duyarıq biz. Biz yerdə qisas qoymarıq, qanı qanla yuyarıq biz. Bugün artıq balamızın şəhadətin ikinci günüdür. Bu ayrılıq bizə çətin deyil, ilə alıb keçdi, ötüb keçdikcə daha da balamızın yoxluğu bizə çox bir təsir edir. Allah bütün şəhidlərinin ruhunu şad etsin. Bəxtiyə balamız onun üçün də, Rəhman balamız onun üçün də. Allah cəmi şəhidlərə məkanın, cənnət ruhunu şad eləsin. Mən də balam onun içində. Şəhidlər bizə əziyyətlərini halal eləsinlər. Mən də balam onun içində. Çəkdiyi əziyyətin, töküldüyü qanı bizə halal eləsin. Vətən sağ olsun. Noyabr ayının 4-də 2022-ci il. Həmin oğlu Bəxtiyarın şəhadətinin 2-ci il dönümüdür. Allahdan Bəxtiyara və onun timsalında bütün şəhidlərimizə rəhmət diləyirəm. Məqamlar uca olsun, ruhlar şad olsun. Biz onlarla fəxr edirik. Onlar bizim qürurumuzdur. Allah əmmə, əm dostuma, yaxınlarına, onu istəyənlərə səbir versin. Allah rəhmət.
Gözleri olmur, unutma olmur. Oğulların bir bab öptüğü yüzden onu kara torpaklar alıptı bizden. Tarihe kanla yazdılar atların, itirsey de biz beter evlatların. Şekillerinden alırız teselli, yerini cennette Kur'an'da belli. Canana can kayıtmasam üzülme, bir bir asker ölümünden kaba. Özne kefen seçti vatan bayrağın, ölüme gedenler ölümünden kaba. Canana can kayıtmasam üzülme, bir bir asker ölümünden kaba. Özne kefen seçti vatan bayrağın. Hiç kes ayrılık kısmet olmasın, intizar olmasın, hasret olmasın. Canana can kayıtmasam üzülme, bir bir asker ölümünden kaba. Özne kefen seçti vatan bayrağın, ölüme gidenler ölümünden kaba. Canana can kayıtmasam üzülme, bir bir asker ölümünden kaba. Özme kefen seçip vatan bayrağını, ölüme gidenler ölümünden kaba. Etinli güller seni hatırladır. Bu fani dünya çok adamlar aldı. Geden gitti, dünya yerinde kaldı. Salih emel sahibiydin enişte. İlahi amin olasam geçte. Gözler yollarda kalır her sefer. Kalbi kırılmış bir adam bir nefer. Canana can kayıtmasam üzülme, bir bir asker ölümünden kaba. Özne kefen seçti vatan bayrağın, ölüme gidenler ölümünden kaba. Canana can kayıtmasam üzülme, bir bir asker ölümünden kaba. Özne kefen seçti vatan bayrağın, ölüme gidenler ölümünden kaba. Gözler yollarda kalır her sefer, kalbi kırılmış bir adam.